Videoya keçməzdən əvvəl kanala abunə olmağı, bildirişlərin gəlməsi üçün zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər. Vətən müharibəsi şəhidi Xudayar Yusifzadənin məzarının üstü götürülüb. Qafqazinfo-nun istinadından xəbər verilir ki, onun Bərdənin Şəhidlər xiyabanındakı qəbrinin üstünə başdaşı və sinədaşı qoyulub. Bundan əvvəl isə hələ də şəhidin qəbrinin üstünün götürülməməsi ilə bağlı məlumatlar yayılmışdı. Qeyd edək ki, 22 yaşlı kiçik Gizir Khudayar Yusufsadə oktyobrun 23-də Zəngilanın Ağbənd qəsəbəsi uğrunda ağır yaralanaraq şəhid olub. Vətən yaxşılığı dumanısı ilə dastana dönən Khudayar ölümündən sonra Azərbaycan bayrağı ordeninə və Zəngilanın azad olunmasına görə medalına layiq görülüb. Allah bütün şəhidlərimizə rəhmet eləsin. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər.